Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında üçtərəfli görüş başa çatıb. Görüş təxminən 4 saat davam edib. Görüşdə üçtərəfli bəyanat imzalanıb. Bəyanat da deyilir. Putinin 3 ölkənin baş nazir müavinləri tərəfindən həmsədr olduğu üçtərəfli işçi qrupunun yaradılması təklifi dəstəklənir. İşçi qrupu İlk iclasını 30 yanvar 2021-ci il tarixinə də keçirəcək və nəticəsinə əsasən əsas iş sahələrinin siyahısını təşkil edəcək. Dəmir yolu və avtomobil kommunikasiyalarını prioritet kimi müəyyənləşdirəcəkdir. Fəaliyyətin əsas istiqamətlərini həyata keçirmək üçün işçi qrupunun həmsədrləri bu sahələr üzrə tərəflərin səlahiyyətli orqanlarının və təşkilatçıların vəzifəli şəxsləri arasında ekspert alt qruplarının tərkibini təsdiqləyəcəklər. İşçi qrup 1 mart 2021-ci il tarixinə dək Azərbaycan və Ermənistan ərazisindən beynəlxalq nəqliyyatın təhlükəsizliyinin təşkili, Həmçinin tranzit üçün zəruri olan yeni nəqliyyat infrastrukturu obyektlərinin bərpası və inşası ilə bağlı tədbirlərin siyahısı və cədvəlini tərəflər tərəfindən ən yüksək səviyyədə təsdiq üçün təqdim edəcəklər.